Saatlı rayonunun 19 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun tikintisi davam edir. Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən, Saatlı rayonunun Sarıcalar, Qaranuru, Şirinbəli, Fətəlikənd və Azadkənd kəndlərini birləşdirən, uzunluğu 39 km olan avtomobil yolunun tikintisi sürətləndirilib. Yolun artıq 9,5 km-dən çox hissəsinə asfalt örtüyü döşənib. 51 min əhalinin istifadə edəcəyi yolda, tikinti işlərinin sürətlə aparılması üçün işə bütün lazımi maşın mexanizm cəlb olunub. Kəndləri birləşdirən yolun asfalt örtüyü 3 qat olmaqla 15 cm olacaq. Bu isə ağır tonnajlı maşınların da müntəzəm hərəkət etdiyi yolun uzun müddət istismar olunmasına imkan verəcək. Tikinti zamanı mövcud olan 2 körpə əsaslı təmir olunacaq. 7 su ötürücünün boruları yeniləri ilə əvəzlənəcək. Yolun tikintisinin başa çatması ilə 19 yaşayış məntəqəsinə gediş-gəliş yaxşılaşacaq. Uzun müddət yolsuzluqdan əziyyət çəkən kəndlərin əhalisi bu yolun vacib layihə olduğunu qeyd edib. Şəmistan Fikrətli, Rəhman Məlikov, Dünya TV.